Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 160-ı açırsınız. Bu səhifədə xətti funksiyaların qrafiklərinin qarşılıqlı vəziyyəti mövzusunu sizə izah edəcəm. Mövzumuz rahat mövzudur, asan mövzudur, tapşırıqlarını da rahat işləyəcəksiniz. İndi bu video dərsimizdə sizə mövzunu izah edəcəm. Növbəti video dərsimizdə isə mövzuya aid tapşırıqlar işləyəcəyik. Dərsdən əvvəl hər birinizə bir məlumat verim ki, əgər bizim 5-ci, 6-cı, 7-ci və 8-ci siniflər üçün nəzərdə tutulan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəsəniz, bu zaman 077 325 70 77 nömrəsi ilə əlaqə saxlayaraq hansı sinifə qoşulmaq istəyirsinizsə, o sinif üzrə qeydiyyatdan keçin. Dərslərimizin aylıq ödənişi 15 manatdır. Dərslərimiz video dərs şəklindədir. Yəni ki, 2vurçu.az saytında hansı sinifə qoşulsanız, məsələn, tutaq ki, siz 7-ci sinif dərslərinə qoşulmuşsunuz da, o zaman 1-ci nömrəyə yazaraq qeydiyyatdan keçirsiniz. Ondan sonra artıq sizin 2vurçu.az saytında videolar aktivləşir, yəni orada bir kursunuz olur. Elə bil, bura daxildə dərsliyin, Namazovun çalışmalar kitabının və Dövlət İmtihan Mərkəzinin kitabı. Yəni bu qeyd etdiyim kitablar hansı sinifə qoşulmuşsa həmin sinif üzrə olan kitablardır. Bu kitabların hamısının bir-bir izahları yerləşdirilib. Yəni kitabda olan hər bir tapşırıq, neçə dənə tapşırıq görsünüzdə kitabda hamısı bir-bir izah olunub yerləşdirilib saytda. Siz istədiyiniz vaxt sayta daxil olub videoları izləyirsiniz. Əlavə olaraq mövzu sınaqlarımız var. Kiçik və böyük summativ qiymətləndirmələr təşkil edirik biz özümüz şagirdlərimizə. Bir də aktiv WhatsApp qrupumuz var. Kiminsə nəsə sualı olarsa, istəyir video dərslərlə bağlı, istəyir başa düşmədiyi bir tapşırıqla bağlı sualını bizə verir, biz də qrupda cavablandırırıq. Aylıq ödəniş 15 manat qoşulmaq üçün sağda yuxarıda da göstərilib əlaqə nömrəmiz. Bu nömrə ilə əlaqə saxlayın. Belə, keçək indi dərsimizə. Bax, biz nəyi öyrənirik? Xətti funksiyaları, qrafiklərinin qarşılıqlı vəziyyəti. Xətti funksiyaların qrafiki nədir ki? Xətti funksiyanın, yazıram burada, xətti funksiyanın qrafiki qısa yazdım, çox vaxtımız getməsin deyə. Xətti funksiyanın qrafiki nədir? Düz xəttidə biz öyrənmişik əvvəlki dərsimizdən ki, xətti funksiyanın qrafiki düz xətti. Yaxşı, bizə iki dənə xətti funksiya verilərsə, tutaq ki, y bərabər a1x plus b1 bu xətti funksiyalarımızdan biridir. Digər xətti funksiyamızda y bərabər a2x plus b2. Digər xətti funksiyamız da budur. Yəni, bizə iki dənə xətti funksiya verilir. Bunun da qrafiki düz xətti, bunun da qrafiki düz xətti. Bu qrafiklərin hər ikisi düz xətti. İki dənə düz xəttin qarşılıqlı vəziyyəti nə ola bilər? İki dənə düz xəttin üç cür qarşılıqlı vəziyyəti ola bilər. Bir şəkildə də göstərilib. M düz xətti ilə N düz xəttinin qarşılıqlı vəziyyəti üç cür ola bilər. Ya onlar bir nöqtədə kəsişirlər, ya onlar heç kəsişmirlər, yəni paraleldirlər, ya da ki, onlar ikisi də üst-üstə düşürlər. Yəni, iki dənə düz xəttdir, üç dənə qarşılıqlı vəziyyəti var da, ya bir nöqtədə kəsişirlər, ya ümumiyyətlə heç kəsişmirlər, yəni paraleldirlər, ya da ki, üst-üstə düşürlər. Deməli, bu qeyd etdiyimiz iki dənə xətti funksiyanın qrafikdə düz xətt olacağına görə, birinci funksiyanın qrafiki ilə ikinci funksiyanın qrafiki ya bir nöqtədə kəsişəcəklər, ya bir-birinə paralel olacaq, ya da ki, nə olacaq? Üst-üstə düşəcəklər. Məsələn, siz indi birinci funksiyanın qrafikini qurursunuz da, y, bu da x oxu. Tutaq ki, birincinin qrafiki belədir, ikincinin qrafiki ya bundan bir nöqtədə kəsişəcək, ya buna paralel olacaq. Ya da ki, bundan üst-üstə düşəcək. Yəni, qarşılıqlı vəziyyət deyəndə bu başa düşülür. Birinci istədim mövzunun mahiyyətini, yəni anlamını sizə başa salıb. Ondan sonra keçək, baxaq görək ki, nə vaxt bunlar kəsişərlər, nə vaxt bunlar paralel olarlar, nə vaxt üst-üstə düşərlər. İndi, mən sizə sual versəm ki, bu funksiyanın, birinci funksiyanın qrafikinə, ikinci funksiyanın qrafiki, məsələn, indi nümunə versəm də, desəm ki, tutaq ki, y bərabər 3x plus 5 biridir,
y bərabər 4x plus 6 biridir. Deyirəm ki, bu iki funksiyanın qrafiki necədir? Kəsişirlər, paraleldirlər, yoxsa üst-üstə düşürlər? 100% siz gedəcəksiniz, bunun da qrafikini quracaqsınız, bunun da qrafikini quracaqsınız. Hə, qurandan sonra artıq baxacaqsınız ki, görüm kəsişir, paraleldir, yoxsa üst-üstə düşür. 100% elə eləyəcəksiniz. Amma onu elə eləməkdənsə daha qısa yolu var. Yəni, əvvəlcədən daha tez şəkildə bilmək üçün daha qısa yol var. Baxın, biz baxırıq birinci A əmsallarına. A əmsallarına baxırıq. Əgər, burada yedir ki, bir-birindən fərqli olanlar nədir? Bir-birindən fərqli olanlar. A-lardır, bir də B-lərdir də, düzdür. Bir A-lardır, bir də B-lərdir. Əgər birinci funksiyanın A əmsalı ilə ikinci funksiyanın A əmsalı bir-birindən fərqli ədədlərdirsə, deməli, həmin funksiyaların qrafikləri koordinat sistemində olan qrafikini qurduğumuz zaman görəcək ki, 100% onlar bir nöqtədə kəsişirlər. Məsələn, y bərabərdir 5x plus 4 biridir. O birisində y bərabər artıq 5x yazsam, bunların A əmsalı nədir? X-in qabağında dayananlar. 5 yazsam, X-in əmsalları, yəni A-lar eyni olar. Kəsişməsi üçün A-lar fərqli olmalıdır. Deməli, mən burada artıq A-5-dən fərqli, məsələn, mənfi 7X-i yazıramla, plus da 4 yazıram, fərqi nədir? Bunun A əmsalı, yəni A-1-i nədir? 5-dir. Bu birisinə A-2 deyəcəm. Bunun A əmsalı isə mənfi 7-dir. Biri 5-dir, biri mənfi 7-dir. Fərqlidir bir-birindən. Bəli, deməli, bunların qrafikləri bir nöqtədə kəsişəcək. Yəni, bunların qrafiklərinin qarşılıqlı vəziyyətini bilmək üçün, yəni ki, bilmək istəyirsiniz ki, bunun qrafikindən, bunun qrafikini quranda görəsən kəsişər, paralel olar, yoxsa üst-üstə düşər. Bunu bilmək üçün koordinat sistemində hər birinin uzun-uzadı qurmağa ehtiyac yoxdur. Bir dənə A əmsallarına baxırsınız, A əmsalları bir-birindən fərqlidirsə, deməli, bir nöqtədə kəsişəcəklər. Bəs yaxşı, A-lar eyni olsa necə olar? Bax, iki dənə yenə funksiya yazırıq. A1x plus B1 biridir. Y bərabər A2x plus B2 digəridir. Bəs A əmsalları bir-birinə bərabər olanda necə olar? Əgər A əmsalları bir-birinə bərabərdirsə, artıq bu zaman keçirik B-lərə baxmağa. Əgər B-lər bir-birindən fərqlidirsə, bu zaman bu funksiyaların qrafikləri bir-birinə paralel olacaq. Məsələn, y bərabərdir 5x plus 4 yazıram. Y bərabərdir paralel olması üçün A-lar eyni olmalıdır. Deməli, mən bunun da A-sını 5 yazmalıyam. Paralel olması üçün A-sı eyni olmalıdır, amma B-si necə olmalıdır? Fərqli olmalıdır. Deməli, 4-dən fərqli ədəd olacaq. Yəni, məsələn, 4-dən fərqli istədiyiniz bir ədəd yazın. 3 yazın, məsələn. Yəni, bu halda, əgər A-lar eyni, B-lər fərqlidirsə, deməli, bu funksiyaların qrafikləri, koordinat sistemində mən onların qrafikini qurduğum zaman nə olacaq? Onlar bir-birinə paralel olacaq. Bəs yaxşı, baxıram, görürəm ki, A-lar da eynidir, B-lər də eynidir. Nə baş verir? Eyni şeydir, deməli. Deməli, məsələn, y bərabər 5x plus 4-dür. O birisi də y bərabər 5x plus 4-dür. Yəni, məntiqlə düşünün də, bu da eyni funksiyadır, bu da eyni funksiyadır. Mən eyni bir funksiyanın qrafikini koordinat sistemində qursam. Eyni bir funksiyanın qrafikini quram. Məsələn, bunun, deyək ki, belə olacaq bunun qrafiki. Eyni bir funksiyanın qrafiki necə gəlib başqa cür yerləşə bilər? Bu nədirsə, onun da qrafiki ilə ondan olacaq da. Yəni, düz xətlər üst-üstə düşəcək. Yəni, bunu məntiqlə baxanda da rahat bilinir ki, yəni, üst-üstə düşməsi üçün hamısı eyni olmalıdır. Yəni, eyni şey olmalıdır. Məncə, rahat yadınızda qaldı artıq. Deməli, iki dənə düz xəttin keçdiklərimizi indi ümumiləşdirirəm sizin üçün. Ondan sonra nümunələr üzərində daha çox izah eləyəcəm. Tapşırıqları işlədikcə daha aydın olacaq sizə. Narahat olmayın. Deməli, xətti funksiyaların qrafikindən söhbət gedir. Xətti funksiyaların qrafiki düz xətti. İki dənə düz xəttin üç cür qarşılıqlı vəziyyəti var. Ya onlar bir nöqtədə kəsişirlər, ya onlar bir-birinə paralel edirlər, ya da ki, üst-üstə düşürlər.
İndi bizə iki cür funksiya, xətti funksiya verilir. Həmin xətti funksiyaların qrafikləri düz xətti. Deməli, baxıram A əmsallarına. Əgər A əmsalları bir-birindən fərqlidirsə, heç B-yə falan, heç nəyə baxmadan deyirəm ki, həmin funksiyaların qrafiki bir nöqtədə kəsişirlər. Yox, əgər A-ları eyni, B-ləri fərqlidirsə, deyəcəm ki, onların qrafiki bir-birinə paraleldir. Yox, əgər A-ları da eynidir, B-ləri də eynidirsə, yəni hamısı eynidirsə, deməli ki, üst-üstə düşəcək. Həm də ki, burada nümunə var, nümunə ilə də sizə göstərmək istəyirəm. Həm də ki, biz demişik ki, A əmsalı bucaq əmsalıdır da. Məsələn, mən burada məsələn, 2 dənə düz xətt çəkmişəm, düzdür. 2 dənə düz xətt çəkmişəm. Bu da A əmsalı, bu da A əmsalı tutaq ki. İndi bunlar nə olmalıdır? Eyni olanda, yəni A-lar eyni olanda nə baş verir? Bunlar elə bir iki paralel düz xəttin kəsənlə əmələ gətirdiyi uyğun bucaqlardır. İki düz xəttin kəsənlə əmələ gətirdiyi uyğun bucaqlardır. Uyğun bucaqlar eyni olanda demirik, onlar paraleldir. İndi burada da A-lar eyni, A bucağı əmsalda. A-lar eyni olanda, deyərik ki, bunlar bir-birinə paraleldir. İstədim, məntiqini də sizə başa salıb. Gələk indi nümunələrə. Bax, görürsünüz. Bax, bunun da A əmsalı. Mənfi 2-dir. Bunun da A əmsalı mənfi 2-dir. Bunun da A əmsalı mənfi 2-dir. Bu B-lərinə bax. Bunun B-si 2-dir. Bunun B-si yoxdur 0-dır. Bunun da B-si mənfi 1-dir. A-ları hamısında eynidir. B-ləri fərqlidir. Mən nə olacaq? Paralel olacaq. Görürsünüz, A-sı bunun da 5-dir. Burada birinci 2-nin gəlməyinə baxmayın. A əmsalı X-in əmsalıdır. Burada da A 5-dir. B-lər də 2-dir. A-lar B-lərə eynidir. Deməli üst-üstə düşəcək. Sonra bunların A-sına baxaq. Bunun A-sı 7-dir. Bunun A-sı 6-dır. Bunun A-sı mənfi 3-dür. Bunun A-sı X-in əmsalı 1-dir. Yəni görürsünüz, bütün A-lar fərqlidir. Deməli, bunlar hamısı bir nöqtədə nə edəcəklər? Kəsişəcəklər. Yəni belə rahat mövzudur. İndi burada bir misalımız da var. Həmin misala da baxaq. Yaxşı, mən bu bölüdə yazdıqlarımı sileyim. Deyək ki, y bərabərdir 2x, y bərabərdir mənfi 2x, y bərabər 2 plus x, 3x plus 1, mənfi 2x, 5 tam, 10'da 2, y bərabərdir x plus 2 və amma bu sizi çaşdırmasına x plus 2 çıxılsın y bərabər 0-dırsa, siz y-i keçirin bərabərliyin digər tərəfinə də, onu y o tərəfə keçəndə olacaq müsbət y. Sağla solun yerini dəyişdirsəm, y bərabər olar x plus 2. Yəni bu y bərabər x plus 2-dir. Aha. Deməli, bax, buradakı, gəlin, bu funksiyaları biz özümüz üçün də buradan qeyd eləyək. Bir bu funksiya verilib, bunu yazdım. Sonra bir bu verilib, y bərabərdir, x plus 2, görs, bunlar eynidir. Sonra bir bu verilib, y bərabərdir, 2x, çıxaq, 5 tam 10'da 2. Bir də verilib, y bərabərdir, 3x, üstə gələk 1. Sonra, y bərabərdir, 2 plus x, sonra y bərabərdir, mənfi 2x, y bərabərdir, müsbət 2x. Düzdür? Gəlin hər birinin yanından A-sını və B-sini yazaq. Bax, bunun A əmsalı 1-dir, B əmsalı isə 2-dir. Bunun A əmsalı 1-dir, B əmsalı 2-dir. Nömrələyəcəm bunları. Birinci, ikinci, üçüncü, dördüncü, beşinci, altıncı və yedinci. Bunun A əmsalı 2-dir, B əmsalı isə 5 tam 10'da 2-dir. Bunun A əmsalı 3-dür, B əmsalı 1-dir. Bunun A əmsalı 2 deyil, ha, bunun A-sı. X-in qabağında X-in əmsalı nədir? 1. Deməli, A əmsalı 1-dir. B əmsalı 2-dir. Burada A əmsalı mənfi 2-dir. B əmsalı yoxdursa 0-dır.
A əmsalı müsbət 2, B əmsalı 0'dır. Bax, A'sı B'si eyni olanlar üst üste düşecek, düzdür. İndi burada birinci de deyir ki, funksiyalarının grafiki paraleldir. Çünkü her iki tənlikdə bucaq əmsalları eynidir. Yəni ki, mən paralel olduğunu bilməyim üçün nəyi bilməliyəm? A'lar eyni olmalıdır, B'lər fərqli olmalıdır. Bax, paraleldə necədir? Paraleldə. A'lar eyni olmalıdır, B'lər fərqli olmalıdır. Baxın, görüm, hansıların A'sı eynidir. Bax, A'sı eyni olub, B'si fərqli olanlar. Bax, görürsünüz, üçüncü ilə yedincisində. Bax, Y bərabərdir. Buradan qeyd edirəm. Üçüncü nədir? Y bərabərdir. 2X çıxaq. 5 tam 10 da 2. Yedincidə də Y bərabərdir. 2X. Bunların A'ları eyni, B'ləri fərqli. Cüz, hər ikisinin A'sı 2'dir, B'si fərqli ədədlərdir. Deyə bilərsiniz ki, bəs bir bu yazılanların A'sı eyni də axı, onların da, amma onların A'ları eyni olsa belə, bax bu birlər verilir, bax. Onların A'sı eyni olsa belə, onların B'ləri də eynidir. Deməli, A'ları eyni, B'ləri eyni olduğu halda mən onlara nə deyəcəm? Yəni, bax, bu birinci funksiya üçün, bax, birinci üçün yumruyuram burada deyə demədim. İkinci üçün, sonra hansıydı? 1, 2 olanlar. Bir də 5-ci üçün, bax, bu, bir də bu. Bunların hamısının A'sı da eynidir, B'si də eynidir. Deməli, bu yumruladıqlarım var, ha. Onlar necə olacaq? Onlar üst-üstə düşəcək. Sonra, növbəti səhifəni açaq. Yox. Mən səhifə 100... Bir dəqiqə üzr istəyirəm. Yəqin mən bu bir səhifə. Yaddaşı vermişəm. Biz 162-ci səhifədəydik də. 162. Yox, bu köhnə kitabdır. Mən haradaydım bayaqdan? Hə, 160-daydıq. 160, hə, özür istəyirəm, 160-da. Növbəti səhifə 161 olmalıdır onda. 161. Hə, bunun yuxarısı yoxdur burada. Videonu saxlayım, onun yuxarısını gətirim, şəklin yuxarısına davam edərik. Məncə bunun üstündə mövzu izahının müəyyən hissəsi olmalıdır. Mən yəqin şəkli düzəldəndə onu gətirməmişəm. Onu düzəldim, davam edək. Hə, düzəltdim. Deməli, sonra ikincidə deyir, bu funksiyalardan görək hansının qrafiki üst-üstə düşür. Biz onu da bayaqlar dedik bunu. 3 dənə funksiya var idi ki, onların qrafikləri üst-üstə düşürdü. Sonra deyir, bu tənliyi bu şəkildə yazmaq olar. Mən sizə onu əvvəldə yazıb göstərdim. Sonra deyir, bu funksiyalardan digər funksiyaların qrafiki isə bir-birinə kəsişir. Funksiyalarının qrafikləri digər funksiyaların qrafikləri ilə və bir-biri ilə kəsişir. Hə, yəni ki, biz elə bir ki, funksiyaların qrafiklərinin kəsişməsini hardan bilirik? A'larının fərqli olması ilə, düzdür. Bax, bunun da A'sı mənfi 2-dir, bunun da A'sı 3-dür. Mənfi 2 ilə 3 bir-birindən fərqli ədədlərdir. Deməli, bu funksiya ilə bu funksiyanın qrafiki bir nöqtədə kəsişəcəklər. Yəni, bir-birindən kəsişəcəklər. Burada da deyir ki, funksiyaların qrafikləri, digər funksiyaların qrafikləri ilə, yəni bunlar, digərləri ilə və bir-biri ilə kəsişir. Çünki digər funksiyaların qrafiklərinin, funksiyaların elə bir ki, məsələn, bu yuxarıdakıların A'ları nədir? 1-dir. Bunun A'sı mənfi 2-dir, bunun A'sı 3-dir. Yəni deyir, bu funksiyalar digərləri ilə kəsişirlər. Eyni zamanda bu funksiyalar bir-biriləri ilə də kəsişirlər. Çünki bunlar bir-biri ilə A'sı fərqli bax ona görə. Yəni belə, dərsimiz rahat mövzudur, yenidir qeyd edirəm. Sadəcə o deyilənlər bir anaba, yadınızda saxlayın ki, A'lar fərqli olanda kəsişirlər. A'lar eyni, B'lər də eynidirsə üst-üstə düşürlər.
A'lar eyni B'ler fərqlidirsə, deməli paraleldirlər. 3 dənə bunu yadda saxlayırsınız, dərsimiz bitir. Belə. Və 160-cı səhifədəki mövzu izahımız bu qədər oldu. 161-ci səhifədəki bu tapşırıqların izahlarını isə növbəti video dərsimizdə eləyəcəm. Hələlik.